Salam dostlar, necəsiz? Yenə mən gəldim. Yenə uzun müddət yox idim. Gəl çox qozunu alan var. Dostlar, indi özümüz üçün danışırıq da. Yaxşıdır da. Biraz içimizi tökürük, içimizi boşaldırıq. Yox eləməz. Azından nəsə danışa biləcəyimiz bir yer var. Deməli, necə gedir həyat, necədir iş güc? Bir dənə ilk olaraq sizdən soruşaq, elə bir cavab ala biləcəm. Mən də ayrı güclü olaraq. Bugün nə haqqında danışmaq istəyirəm? Bugün tənhalıq haqqında danışmaq istəyirəm. Biz niyə 8 milyard cəmaatın içində hələ də tənha hiss eləyirik? Xüsusilə də həyatı istədiyi kimi olmayan insanlar bu tənhalığı daha çox yaşayır. Bəlkə də xoşbəxtlik hormonu azdır deyə elə yaşayır. Bəlkə də nə bilim bəlkə başqa faktorlar var. Mən daha çox bu videolarda belə temalarda, belə mövzularda danışmağımın əsas səbəbini onda görürəm, əsas məqsədini onda görürəm ki, biraz mənim öz-özümlə danışmağımın fəlsəfi bir nəticəsi olur elə bil. Çünki məsəl üçün e, nə qədər dostumuz olsa da, bəlkə ailə üzvlərimizlə nə qədər yaxın olsaq da, əgər tək yaşayırsınızsa görəcəksiniz ki, evə gələndə çox böyük bir tənhalıq hissi basır. Burada sevgiliniz də ola bilər, sevgiliniz olmaya da bilər. Allah biz sevgilidən sizi uzaq eləsin, onu da deyim. Yəni heç vaxt sevgili tapmaq adı ilə nə bilim belə yoldan keçən bir adamla münasibət saxlamayın. Yəni pis mənada yox, yoldan keçən mənasında. Yəni kim gəldi yox. Bəlkə yaxşı insandır özünə görə, bəlkə çox tərbiyəli deyə bilərsiniz. Nə bilim xeyirxah deyə bilərsiniz, xoş niyyətli deyə bilərsiniz, amma hər insana uyğun olmur. Və 3 ay danışmaqla da bunu bilmək olmur. Kim kimə uyğundur. Bunu da qıraqda yazaq, saxlayaq. Deməli, amma yenə də tənha hiss eləyirik. Bilmirəm bunu niyə hiss eləyirik və bunu necə həll eləyə bilərik? Niyə bu həyatdan yenə xoşbəxt ola bilmirik? Məsələ budur, məsələ budur. Niyə bu həyatdan xoşbəxt ola bilmirik? Çox fikirləşmişəm, çox da araşdırmışam, amma bu tənhalıq hissini keçmək olmur. Yəqin ki, bundan razılaşmaq lazımdır. Bunu qəbullanmaq lazımdır. Bununla qucaqlaşıb bir yerdə yaşamaq lazımdır. Çünki yəni günün sonunda yenə özünüz qalırsınız. Sizi sizdən çox istəyən 2-3 dənə bəndə olar, o da anavız, atavız falan olar. Yəni bacı qardaş belə bəzi hallarda sizi sizdən çox istəmir. Çox hallarda sizi sizdən çox istəmir. Ana atadır. Ana ata belə sizi sizdən çox istəsə belə sizi sizdən çox istədiyi başqa övladlar da ola bilər, əgər başqa övladları varsa. Yəni çox qarışıq bir vəziyyətdir və əgər ana atanın sevgisinə qalsaq, onlar da çox güman bizdən əvvəl köçüb gedəcəklər. Yəni təbii seçmədir bu. O zaman onlardan sonra vəbşi tənha hiss eləyərik. Yəni həyat o cəhətdən çox ağırdır. Ya belə qamsız kimi yaşamaq lazımdır. Yəni heç bir şeyi vecinə almadan, sanki həyat çox güllük gülistanlıq imiş kimi, pis olan şeyləri də gülüb keçməklə yaşamaq lazımdır. Hansı ki, mənə biraz bu cür yaşamaq ikiyüzlülük kimi gəlir. Çünki yəni acı çəkirəm əslində içimdən, amma yalnız deyirəm ki, yox, hər şey yaxşıdır. Özümü də ona inandırmağa çalışıram. Yəni bağçada yaşamırıq, bağçada oxumuruq. 3 yaşımız, 4 yaşımız yoxdur. Eşrəf boyda insanlarıq. Elə şey eləmək olmur. Amma belə də danışmağıma baxmayın. Çünki ondan başqa yol yoxdur. Həyat elə bir şeydir ki, həyatda çətinliklər dəhşət çox olur. Həyat elə bir həyat elə bir varlıqdır ki, insanı sıxmaqla məşğuldur. Çox az vaxtda insan özünü həqiqətən də xoşbəxt hiss edir. Və yaxud da ki, insanları elə bir günə salıb ki, artıq həyat xoşbəxtliyə belə tam sevinə bilmir. Yəni pisliyə çox tez tələsirik, çox tez pis oluruq. Və bu tək yenə deyirəm, məndə deyil, bu çox insanda belədir. Özünüz də bir dənə ətrafınıza baxsınız. Və yaxud da ki, elə güzgüdən özünüzə baxsanız bunu görəcəksiniz ki, həqiqətən də elədir. Bilmirəm, bilmirəm. Və onların hamısı axırda təsir eləyir tənhalıq hissinə. Tənhalıq hissi də, yəni özünüzü tək, köməksiz, dəstəksiz, yardımsız hiss eləməyinizdir. Və belə hiss elədikdə bunun axırı çox pis nöqtələrə gedə bilər. Yəni insanlığa görə pis nöqtələrə gedə bilər. Ki, intihar vesaire deyirlər. O da ki, əslinə qalsa o qədər böyük bir şey deyil. Yəni insanın seçimidir. Bilməm niyə onu o qədər pis kimə qoyurlar. Yəni əgər insan öz hür iradəsi ilə bunu edirsə, öz həyatını sonlandırırsa, burada heç kimə söz haqqı düşməz. Yəni ancaq valideynlərin, çünki valideynlər onu həyata gətirəndir. Hə, bəlkə elə baxsaz, məntiqi cəhətdən baxsaz deyə bilərsiniz ki, əgər onlar həyata gətirirsə, onlar söz sahibi olmalıdır. Amma yəni başqa heç kimə söz sahibi, əslində heç valideynlərə belə söz sahibi düşmür. Çünki artıq o insan özü böyüyür, bir də sonra özü formalaşır. Yəni o öz valideynlərindən istəyib həyata gəlməyib də. Yəni o istəyərək həyata gəlməyib. Prosta onlar onu həyata gətiriblər. Yenə də ona söz haqqı verir. Prosta indi maksimum valideynlər söz deyə bilər. Amma başqa da heç kim heç deyə bilməz. Sevdiyinizdən deyə bilərsiniz, insanı görmək istədiyinizdən, insanı bir də çox görməmək istəməməyinizdən deyə bilərsiniz. Amma
Heç kimin söz haqqı yoxdur kiminsə həyatının üzərində. Əsasən də əgər həyatı sonlandırmaq istəyirsə, hansı ki bunun real olaraq, direkt olaraq heç kimə təsiri yoxdur. Uzaqda kimsə hə, pis olacaq, kimsə ağlayacaq. Həyatdır. Həyat həmişə belə çətinliklər gətirir. Və bəlkə də o çətinlikləri gətirən də elə digər bəndələrdir. Ki, həmişə elə olur da. Həmişə elə olur. Bu həyatda harmoniya tapmaq, rahatlıq tapmaq, huzur tapmaq çox çətindir. Tək ki, inşallah sizin başınıza gəlsin bu xoş şeylər, siz xoşbəxt olsunuz, huzur tapasınız. Ondan sonra bəlkə mən də taparam, mən də bəlkə özüm taparam. Görək hara kimi gedirik, harda qırıldı, qırıldı.